Türkiye'nin İstanbul şehrinde növbəti icazəsiz aksiya ixtişaşa çevrilib. Diyarbakır'ın Lice rayonunda Türkiye bayrağının bir nümayişçi tarafından indirilməsinə karşı itirazlara dəstək vermək için bir grup üzü maskalı şəxs İstanbul'un Ok meydanı ərazisində toplaşıb. İxtişaşlar törədən etirazçılar polisə daş, fişəng və molotov kokteyli atıblar. Molotov kokteyllərindən biri isə zirehli polis maşınının yanmasına səbəb olub. İxtişaşları parkda istirahat edən sakinlərsə tum çıtlamaqla izleyip.